İsrail'e hücumdan əvvəl İran və Amerika Birləşmiş Ştatları arasında Türkiyə vasitəsilə dialoqun aparıldığı üzə çıxıb. Bu barədə məlumat Türkiyə Xarici İşlər Nazirliyinin bugün yaydığı bəyanatda öz əksini tapıb. Qeyd edilib ki, yaşanan hadisədən öncə İran və Amerika Birləşmiş Ştatları rəsmiləri ilə müzakirələr aparılaraq tərəflər təmkinli olmağa çağırılıb. Ölkəmiz vasitəsilə tərəflərin qarşılıqlı gözləntiləri, mesajları çatdırılıb. Reaksiyaların mütənasib olması üçün lazımi təşəbbüslər həyata keçirilib. Bugün biz də İran rəsmilərinə və İsrailə təsiri olan qərb ölkələrinə mesajlarımızı açıq şəkildə çatdırırıq. Gərginliyə son qoymağa çağırırıq. Biz regionumuzun sabitliyinə daimi ziyan vuracaq və qlobal səviyyədə daha böyük münaqişələrə səbəb olacaq prosesin qarşısını almaq üçün səylərimizi davam etdirəcəyik deyə bəyanatda vurğulanıb. Qeyd edək ki, bugün İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan qonşu ölkələrin 72 saat əvvəl İsrailə hücum barədə məlumatlandırıldığını da açıqlayıb.